Nə bilim, piraşki. Piraşki. Acanda məktəbdə nə alıb yiyirsən? Piraşki. Mən alanda piraşki alıb yiyirəm. Neçəsini yiyirsən bəs eləyir? 3 dənəsini. Tələbə çoxdur piraşkiyə. Hə. Tələbə çoxdur. Gündə nə qədər piraşki satırsınız tutaq ki? Nə bilim, satırıq da bir 50 dənə 60 dənə. Günə 50-60 piraşki satırsınız. 100 dənə olur da. Hansını daha çox sevir uşaqlar? Uşaqlar. Məktəblilərin fast foodlara meylinin qarşısını valideynlər və müəllimlər də ala bilmir. Uşaq da çıxır dərsdən, artıq olur, alır. Amma biz icazə vermirik, olmaz. Burada maşın keçir, hamısı tozlu. Burada nətəri pişirilir, onu mən bilmirəm. O təmiz əlini yuyub gəlirmi, yağ təzədirmi? Ona görə də mən razı deyiləm, qıraqdım, pirəşki yesin uşaqlar. Bir müəllim kimi tövsiyə edirəm ki, valideynlərə, uşaqlara yeməyi öyüdə versinlər. Öyüdən versinlər, gəlsin məktəbdə yeyilsin. Həkimlər də çöl şəraitində bişirilən pirəşkilərin məktəbli rasyonunda yer almasını məsləhət görmürlər. Bu qidaların bişirildiyi yağların təkrar işlədilmə ehtimalı var ki, onların da fəsadı orqanizmdə illər sonra bir üzə verir. Yağları bir neçə dəfə istifadə etmək, qaynatmaq təbii ki, orqanizm üçün toksiki təsirlərə gətirib çıxara bilir. Məsələn, əgər bir yağ 200 dərəcədən artıq qaynadılarsa, 200 dərəcədən artıq qaynadılmış yağ, yəni tərkibində toksiki təsirlərin artmasına səbəb olacaq və bu da gələcəkdə orqanizmdə kanserogen təsirdən dolayı onkoloji xəstəliklərin, mədə-bağırsaq sistemində pozulmaların, patologiyaların əmələ gəlməsinə yol aça bilir. Bəs piraşkinin bişirildiyi yağın təzə olub-olmamasını necə müəyyən edə bilərik? Rəngi şəffaf olarsa, təmiz olarsa, yəni piraşki qanun dərəcədə qızararsa, o təmiz yağda qızar. Yox, rəngi tünd olarsa, qaraya çalarsa, çox biraz baxarsan ki, əlinə vurarında görərsən ki, yapışqanlıq olarsa, yəni o köhnə yağda pişmiş olur. Məktəblilərin sağlam qidalanması aidiyyatı qurumlarında nəzarətindədir. Sağlam qidalanmaya məktəbli və yeniyetmələrdə diqqətin itməsi, bədən çəkisinin normadan çox və ya az olması, zəiflik və həddən artıq yorğunluq kimi xəstəliklər yaranır. Xəyalə Mürsəl, Kamran Layıcov, Gəncə.